Sponsorlar: Herbaflora, təbiliyin və keyfiyyətin zəmanəti. Final zeytun yağlı qarğıdalı yağı. İndiyə kimi xurma ilə bağlı sayısız hesabsız araşdırmalar aparılıb. Bəli, qanda təzyiqi aşağı salmaqla yanaşı, ürəyin sağlamlığını dəstəkləyən meyvənin onlarla sağlamlıq problemlərini həll etdiyini bilirdiniz. Bu videomuzu izləyin. Əminəm ki, heç peşman olmayacaqsınız. Dəyərli izləyicilərim, bu kimi videolarımızın davamını görmək istəyirsinizsə, videomuzu bəyənməyi və kanalımıza abunə olmağı sizdən xahiş edirəm. Xurmanın faydaları bunlarda: immuniteti gücləndirir. Tərkibindəki bol miqdarda C vitamini ilə xurma immunitetin də sevimlisidir. Xüsusilə mövsümi xəstəliklərlə mübarizədə çox önərlidir. Uşaqların sağlam inkişafını dəstəkləmək üçün mövsümündə xurma yedirtmək vacibdir. Lakin 3 yaşa kimi uşaqlara xurma yedirtmək tövsiyə olunmur. Bağırsaqların sağlamlığını qoruyur. Xurma liflə zəngindir. Buna görə də bağırsaq problemlərinin həllində önəmli rol oynayır. Mövsümündə təzə meyvə yeməklə bağırsaqların işinə dəstək ola bilərsiniz. Yaxud da il boyu xurma qurusu istifadə etmək məsləhətdir. Lif sayəsində xurma yeməklərin daha asan həzm olunmasını təmin edir. Qəbizliyin qarşısını alır. Mütəxəssislər isə deyir ki, meyvə bağırsaqlardakı mikroflora'nı da nizamlayır. Bayaq da qeyd etdim ki, xurma lif tərkibinə görə həzmi asanlaşdırır. İndi baxaq görək, o bunu necə edir? Bağırsaqda hərəkətliliyi nizamlayır, nəcisin yumuşaq olmasını təmin edir, qəbzliyin qarşısını alır. Bu da növbəti qida qəbulu zamanı həzmin asan və nizamlı olmasının zəmanətidir. Xüsusilə quru xurma bu baxımdan çox önəmlidir. Xurma xərçəng riskini də azaldır. Xurmanın tərkibi dövrümüzün ən təhlükəli xəstəliklər siyahısında olan xərçəngə qarşı orqanizmi qorumaq qüdrətindədir. Bəli, düz eşitdiniz. Bazarlarda mövsümü zamanı 1 manata satılan xurma xərçəngin yaranmasının da qarşısını alırmış. O, yüksək antioksidan maddələrə və karotinə sahibdir. Bu xüsusiyyəti sayəsində sərbəst radikallarla mübarizə apara bilir. Nəticədə isə bizi xərçəngdən qorumuş olur. Xurma diabetin əmələ gəlməsinə də mane olur. Aşağı qlisemik indeksə malik xurma yeyildiyində qanda şəkərin səviyyəsinin sürətlə yüksəlməsinə səbəb olur. Buna görə də diabetiklər üçün idealdır. Qanda şəkərin səviyyəsini nəzarətdə saxlamağa imkan verir. Xurma görmə qabiliyyətini də artırır. Xurmada A vitamini var. A vitamininin görmə qabiliyyətini gücləndirməsini çox adam bilir. Yaş artdıqca göz xəstəlikləri peyda olur. Əgər göz sağlamlığınızı qorumaq istəyirsinizsə, mövsümündə təzə, il boyu isə quru xurmanı yeməyi unutmayın. Xurma ürək damar sisteminin sağlamlığını qoruyur. Qan təzyiqinin nizamlanması bir çox xəstəliyin əmələ gəlməsinin qarşısını alır. Xurma bu vəzifəni yerinə yetirə biləcək qidalardan biridir. Təzyiq göstəricilərinin stressiz dəyişirsə, xurmadan müəyyən miqdarda yiyin. Beləcə qan təzyiqini nəzarət altında saxlaya bilərsiniz. Xurma dərini də qidalandırır. Dəriyə faydaları ilə diqqət çəkən xurma toksinlərin orqanizmdən atılmasını təmin edir. Bu da dolayı yolla dəri hüceyrələrinin yenilənməsinə vəsilə olur. Gözlərin ətrafında, dodaqların kənarında yaranacaq qırışların peyda olmasını gecikdirən xurma dərini təravətli və parlaq eləyir. Dərini yağdan təmizləyərək onun daha canlı görünməsinə səbəb olur. Qocalığı ləngidən meyvə hüceyrələrin xəsarət almasına imkan vermir. Xurmanın tərkibində bu vitaminlər var: C, A, B6, K və B9 vitamini, yəni fol turşusu. Gəlin sonda konkretləşdirək. Xurma hansı xəstəliklərin müalicəsində istifadə edilə bilər? Qəbizlik, xərçəng, sümü ağrıları, ürək damar xəstəlikləri, dəri və saçların sağlamlığı üçün. Bəs maraqlıdır, xurmanın zərərləri varmı? Bütün qidalar kimi xurmanı da normada qəbul etmək lazımdır. Hamilə və süd verən qadınlar, xroniki xəstəliklərlə bağlı dərman qəbul edən insanlar xurma yeməzdən əvvəl həkimlə məsləhətləşməlidir. Bundan əlavə, xurmada şəkər də olduğuna diabet xəstələrinin ehtiyatlı olmaları zəruridir. Yaxşı olar ki, gün ərzində bir dənədən artıq orta ölçülü xurma yeməyəsiz. Bütün hallarda çalışın ki, sağlam olasınız.
Belə dəyərli izləyicilərim, bugünlük də bir bax kanalından bu qədər. Bütün videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və bir bax YouTube kanalımıza abunə olmağı unutmayın. Bizi həmçinin Facebook və TikTok hesablarımızdan da izləyə bilərsiniz. Bir bax yazıb axtarış verməyiniz kifayətdir. Növbəti videolarımızda görüşənədək. Hələlik.